Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılarımız. Ailənizin xəzərində həkim işi yenidən efirdədir və bugün də həkimlər iş başında sizi tibbi biliklərinizi artıracaq və sağlamlığınız mövzusunda sizi maksimum maarifləndirməyə çalışacaq. Təbii ki, bizim sponsorlarımız olmasa bu işlər olmaz. Buna görə də biz ilk sponsorumuza təşəkkürümüzü bildiririk. İlk sponsorumuz Səlis Danışıqlıq Fizik və Psixoloji Mərkəzi. Mən öz sözlərimlə deyəcəm. Hər bir valideyn istəyir ki, övladının nitqi qüsursuz olsun. Düzgün danışsın, sözləri düzgün tələffüz etsin və artıq valideynlərindən, yəni uşaq çağlarından başlayaraq hər bir sözü ilə, bu düzgün nitqi ilə valideynləri sevindirsin. Amma bəzən olur ki, uşaqlarda nitq qüsurları yaranır, bəzi psixoloji problemlər yaranır ki, burada da loqopedlərsiz və psixoloqlarsız təbii ki, iş düzəlmir və buna görə də biz Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəzi sizə təqdim edirik ki, artıq 10 ilə yaxındır, 10 ildən çoxdur səhv etmirəm, sizə fəaliyyət göstərir Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəzi və burada sizin övladlarınıza bütün heyət öz övladı kimi yanaşıb, onların nitqindəki qüsurları və əgər kəkələmə problemi varsa, bu problemi də bir aya 80% aradan qaldırmağa kömək edir və uşaqlarını sanki evdə, özlərini evdə hiss edirlər. Öz evinizdə uşağınızın sanki bu problemini aradan qaldırırsınız. Və qeyd edim ki, loqopedlər həftəsi olması ilə əlaqədar Səlis Danışıq Mərkəzində bir həftə pulsuz konsultasiya ilkin baxış aksiyası keçirilir ki, müraciət edə bilərsiniz. Nərimanov rayonu Fətəli Xanxoyski küçəsi 169A, əlaqə nömrəsi 012-408-9810 və 055-372-3311-dir. Təşəkkürlər Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəzi və mən keçid alım bizim növbəti sponsorumuza. Növbəti sponsorumuz isə Bambu bezləridir. Bambu Nature bezlər. O Nature indi deməsəm olmaz. Bambu bezləridir. Əziz valideynlər, xüsusilə qayğıkeş analar. Sizə Danimarkada istehsal olunan və tərkibi yalnız təbii materiallardan ibarət ilk anti-allergik və dermatoloji Bambu Nature bezlərini təqdim edirəm. Bambu yüksək hava keçirmə vasitəsilə körpənizin dərisinin nəfəs almasını təmin edir. Bişməcə və dermatitlərdən qoruyur. Bambu bezləri ilə körpəniz rahat hərəkət edəcək və gün boyu özünü komfortlu hiss edəcək. Bambu Avropa standartlarına tam uyğun dermatoloji testlə yoxlanıb və uşağınız doğulduğu gündən bütün yaşlara uyğun 6 ölçüdə çeşidi var. Məsuliyyətli analar dünyanın 80-dən çox ölkəsində bambu bezlərinə etibar etməklə körpəsinin rahat və şən olmasını təmin edir. İngiltərədə minlərlə anaların və ekspertlərin səs verməsi ilə dünyanın ən nazik və yumşaq bezi seçilən 2015-2016-cı illərdə Gold mükafatının qalibi olmuşdur. Fərid müəllim, bilirsiniz də bura gələn bütün məhsulları mən yoxlayıram. İndi bu bambunu necə yoxlayaq? Bir stəkan su gətirərsiniz zəhmət olmasa, biz o bezin içinə tökərik. Ya başqa cür yoxlamırıq. Və sonra yoxlayarıq ki, tamaşaçılar da əyani görsün ki, bambu bezləri doğrudan da Gold mükafatına layiq idi. Və mən istəyirəm, hər kəs yəni özünə görə başa düşür. Və mən keçid almaq istəyirəm bizim qonaqlarımız, əziz tamaşaçılarımız. İlk qonaqlarımız Münzilən Hospitaldan dəvət alıb və biz bugün yüksək təzyiqdən danışacaq, hipertoniyadan danışacaq. Bilirsiniz ki, dünən Dünya Diabet Günüydü və diabetli xəstələrin də ən sıx rast gəldiyi problemlərdən biri də məhz yüksək təzyiq, hipertoniya xəstəliyidir ki, bu haqda məncə ən doğru məlumatı verə biləcək insanlar birazdan studiyamızın qonağı olacaq. İlk qonağımız, hələ gəlməyin. Deməli, kardiyoloq Rüfət Zeynalovdur, tibb üzrə fəlsəfə doktoru, Mediland Hospitalın kardiyologiya şöbəsinin müdürü və ikinci qonağımız, xoş gəlmişsiniz, ikinci qonağımız da Elnur İsaevdir. Bu sizin haqqınızda məlumat verim. Elnur doktor, tibb üzrə fəlsəfə doktor, Azərbaycan Tibb Universitetinin 2-ci Daxili Xəstəliklər Kafedrasının asistenti, ürək damar mərkəzində invaziv kardiyoloq və aritmologdur. Həmçinin Azərbaycan Kardiyologiya Cəmiyyətinin məsul katibi və aritmi işçi qrupunun sədridir, Mediland Hospitalında konsultantıdır. Bizim konferansımız da var yeri gəlmişkən, 25-26-27 noyabr. Bəli, bəli. Gözləyirik, çox hazırlaşırıq. Məncə çox möhtəşəm bir şey olacaq. Məncə də çox möhtəşəm olacaq. Bir yerdəki sizin adınız var, Fərid doktorun adı var, başqa cür ola da bilməz. Əziz tamaşaçılar, zəng qəbul edək məncə. 012-404-3115 əlaqə nömrəmizdir. Həmçinin Həkim İşi Instagram səhifəsində də suallarınızı yazıb göndərə bilərsiniz. Bugün biz yüksək təzyiqdən danışacağıq və təzyiq, yüksək təzyiq, bəzi insanlar deyir ki, bu bir xəstəlik deyil.
Siz nə düşünürsünüz? Yüksək təzyiq bir xəstəlikdir, yoxsa hər hansı bir xəstəliyin əlamətidir? Əslində bu bir xəstəlikdir və çox ciddi bir xəstəlikdir. Əhalinin son epidemiolojik araşdırmalara deyim, yəni dünya əhalisinin 25%-ə qədəri təzyiqdən əziyyət çəkir. Və bunun ümumiyyətlə problemin böyüklüyü nəzərə alsaq, belə deyim sizə, bir dörtlər qanunu deyə bir şey var. Əhalinin 25%-i ciddi şəkildə təzyiqdən əziyyət çəkir. Sadəcə bu 25%-in sadəcə 1/4-i müalicə alır və bu 1/4 müalicə alanlardan sadəcə 1/4 effektiv müalicə alır. Dolayısıyla problemin böyüklüyü nəzərə alsaq, biz çox-çox işləməliyik ki, bu problem çözülsün. Nədir hipertoniya xəstəliyi? Bizim orqanizmimizdə olan qan damarlarının müqavimətin artması hesabına, spazmının hesabına, artan mayenin hesabına, ürək funksiyaları, böyrək funksiyaları hesabına ciddi şəkildə damar daxili qanın təzyiqinin yüksəlməsidir. Və bu öz-özlüyündə sadə görsənsə də çox-çox ağır problemlərə gətirib çıxarda bilər. Bəzən deyirlər, məsələn, bu məhz ürək təzyiqidirmi, böyrək təzyiqidirmi və s. bir möhfum var xalq arasında. Əslində elə bir şey yoxdur. Sistolik və diastolik təzyiq deyə bir şeylər var. Yuxarı təzyiq, aşağı təzyiq var. Nədir sistolik və diastolik təzyiq? Ürəyin yığılması zamanı, ürək əzələ də bilirik, yığılır və çox böyük həcimli qanı böyük təzyiqdən aortaya vurur, böyük damarımıza vurur və bu sırada da təzyiq təbii ki yüksəlir. Ondan sonra isə normallaşmaya başlayır və sistemdə olan ümumi təzyiqin artması problem yaradır. Bizim üçün ən böyük problemli olan təbii ki sistolik təzyiqdir, yəni yuxarı təzyiqdir. Yəni bu ürək təzyiqi və yaxud da böyük təzyiqi sayılmır əslində. Bu səhv terminlərdir istifadə olunan. Yuxarı təzyiqin müalicəsi məhz hədəflərimiz oradadır, amma aşağı təzyiqi unutmamaq lazımdır. Doktor, bir də yəqin ki siz çox eşidirsiniz bu sözü. Mənim rabochi təzyiqim belədir. İnsan 180-ni 110-a təzyiqlə gəzir və ya 160-ı 70-ə, 160-ı 90-a, 80-ə, hər nəysə. Və bunu özün üçün normal hesab edir ki, bu mənim işlək təzyiqimdir. Varmı belə bir anlayış, yoxsa? Əslində qalsaq, faktiki olaraq hər 3-4, bizim müraciət edən hər 3-4 xəstədən biri məhz bu sözləri deyir ki, məsəl üçün, ölçüm sırasında təzyiqi normadan, yəni 140-dan yuxarı olan xəstələrdir. Tutaq ki, 180-160 sistolik təzyiqdən müraciət edilir və deyilir ki, mən tam rahatam, yəni mənim heç bir problemim yoxdur, mənim təzyiqlə müalicəsinə belə ehtiyac yoxdur kimi fikirləşir. Amma əslində qalsa bu çox səhv bir... Yəni, rabochi təzyiq deyilən bir şey, işlək təzyiq deyilən bir şey yoxdur, əziz tamaşaçılar. İşlək təzyiq deyilən bir şey yoxdur və sadəcə olaraq insanlar müddət getdikcə, onların reseptləri uzun müddətdir bu təzyiqin təsirində məruz qaldığına görə artıq bu təzyiqə sadəcə öyrəşirlər. Amma bu demək deyir ki, orqanizm tam öyrəşir. Yəni, istənilən halda orqanizm bu təzyiqə reaksiya olaraq müəyyən bir dəyişikliklər baş verir. Yəni ki, istənilən orqanda baş verir. Ürəkdən tutmuş, akciyərək, böyrəklərdə, akciyərdə, beyində. Orqanizm çarəsiz qalır bu təzyiqi kontrol eləməkdə. O zaman da öz kompensator gücünün vəziyyətini müəyyən həddə qədər adaptasiya olur. Amma təbii ki, bu hədsiz bir şey deyil. Yəni ki, sonuçda infarktlarla, insultlarla və digər Həsatlarla nəticələnə bilər. 012-404-31-15-də əlaqə nömrəmiz. Və demək, mənim nənəm var, Allah bütün nənələrə can sağlığı versin. Təzyiqini ölçsün, amma bu qolumda da ölç. Yəni, bunun bir fərqi varmı? Bu suala cavab verə zəhmət olmasa. Hansı qolda təzyiq fərqlidir və hansı qolda ölçməyin ümumiyyətlə fərqi varmı? Qollar arasında, yəni ki, hansı qolun ölçülməsinin prinsipal bir fərqi əslində qalsa yoxdur. Maksimal olaraq yol verilən fərq sadəcə 5-10-dur. Yəni, siz hər iki qol arasında, normalda ümumiyyətlə hər iki qolda təzyiq ölçülsə daha dəqiq məlumat əldə etmiş olaraq. Amma hər iki qolda təzyiqin fərqi 10 mm civəsindən çoxdursa, bu deməkdir ki, artıq aortanın özündə bir problemlər var. Yəni ki, həmin damarlarda, qollara, ətraflara gedən damarlarda artıq bir problemlər var və bu artıq tam başqa bir patologiyadır və onu da ciddi olaraq araşdırmaq lazımdır. Normada isə, dediyim kimi, yuxarı ətrafda, sağ və sol qollar ətrafında təzyiq fərqi maksimum 5-10, ondan çox olmur. Amma ölçəndən sonra da təbii ki, hansı qoldu, məsələn, bu qolumda 120-dir, bu qolumda 130-dur. Hansını qəbul edəyim? 130-u. Daha yüksək olan rəqəmi götürürük ölçüm nəticəsi olaraq. Amma iki qolda ölçmək lazımdır. Bəli, təbii ki. İşim artdı. İzləyirsə deyəcək, iki qolumu da ölç. Və daha bir sualım olacaq sizə. Deyək ki, bir insan hər zaman 90-60-a bir təzyiqlə gəzir.
Amma vaxtaşırı təzyiqi 120-130-a qalxdığı zaman özünü pis hiss edir. Yəni bu 120-130-u o zaman müalicə etmək lazımdır mı bir hipotonikdə? Buyur, buyur. Mən cavab. Mən ki, əgər təzyiq normada 90-60-adırsa və 120-130-a qalxan sırada, əgər bu belə deyək, uzun müddətli deyilsə, artıq bu insan üçün patologiyası və müalicə olunmalıdır və bunun ən azından səbəbi araşdırılmalıdır ki, bunun səbəbi nədir? Məncə əsas... Yəni, necə 120-150 olanda biz deyirik ki, təzyiq var, bu insan üçün də 90 normal təzyiqdir və bu 120 olanda arada 30 mm cəvə sütunu fərq varsa, bu artıq hipertoniya deməkdir. Təzyiqin yüksəkliyi deyəkdir, çünki hipertoniya deməyək, hipertoniya diagnozu fərqli bir ölçüm lazımdır. Təzyiq yüksəkliyidir və bu araşdırılmalı, ən azından müayinə edilməlidir. Müayinə edilməlidir. Aydındır, təşəkkür edirəm. Əziz tamaşaçılarımız 012-404-3115 bizim əlaqə nömrəmizdir və həmçinin həkim alt xətt işi İnstagram səhifəmizə də suallarınızı yazıb göndərə bilərsiniz. Və hipertoniyadan əziyyət çəkən insanlar ümumiyyətlə ildə 2 dəfə kurs-kurs müalicə alırlar. Alırlar da, doktor. Var elə şey. Alırlar. İndi bu müalicə lazımdırmı, yoxsa lazım deyilmi? Əslində, hipertoniyanın müalicəsində kurs müalicə deyə bir şey yoxdur. Bu, keçmişdən gələn və yaxud da uğursuz tədbiq olunan bir sistemdir və ay, mən ildə 2 dəfə gedirəm, sistem vurdururam və ona görə təzyiqim yaxşıdır deyə bir şey yoxdur. Hipertoniya xəstəliyi daimi bir xəstəlikdir. İnsan sistemi vurduranda onun dərmanın təhsili maksimum 6 saat olar, 24 saat olar, amma daimi bir təzyiq yüksəkliyi kontrolu üçün inyeksiya istifadə olunmur, tablet müalicəsindən istifadə olunmalıdır və il boyu davam eləməlidir. İl boyu təqiblər olunmalıdır və hədəf belirlənməlidir və o hədəfə doğru da lazım olan dərmanların dozaları yavaş-yavaş olunmalıdır. Yəni, ildə 2 dəfə ki, bu kurs müalicə məsələsi tamamilə cəfəngiyatdır. Yəni, buradan özümüzü bu kurs müalicələrə üst tutan insanlara və bu müalicələri tətbiq edən insanlara da üst tuturuq ki, kurs-kurs müalicə lazım deyil. Bu, ömür boyu. Bu da növbəti mesajımızı ötürür. Çünki insanları da qınamıram. Biri deyir, oxu, biri deyir, oxuma. Yansıq qalır belə ki, neyiniyim, oxusam zərərmi, yoxsa oxumasam zərərmi? Və hətta belə müalicələr çox ciddi fəsadlara gətirə bilər. Çünki nəyə görə? Müəyyən bir müddət müalicə alıb kəsəndən sonra, təbii ki, dərmanlar kəsildikdə təzyiq... Əks-reaksiya verir. Qəflətli qalxıb və ciddi fəsadlar törədə bilər. Ani hipertoniya kriz belə ola bilər. Bəli, təbii ki. Ola bilər, o zaman etmək bu işi. Və hipertoniya xəstəliyi də, bilir ki, fəsadları vardır. Ürəyimizdə nə kimi dəyişikliklər baş verir? Hipertoniya, yəni uzun müddətli hipertoniya xəstəliyi sırasında bütün orqanlarda olduğu kimi ürəkdə də müəyyən bir qeydiyyatda dəyişikliklər baş verir. Neçə il sonra başlayır bu problemlər, məsələn? Hipertonik stajı nə qədər olmalıdır? İl olaraq demək bir az çətindir, çünki hər şey yenə də... İnsana görə fərqlidir. İndividualdır, bəli, və əzələnin, belə deyək, davamiyyətinə və təzyiqin səviyyəsinə mütəllif üçün fərqlənir. Belə deyək, ən birinci nəzərə çarpan dəyişiklik təbii ki, hipertrofiyadır. Yəni, ürəyin əzələsinin qalınlaşması. Çünki doktor dedik mi, damardakı olan sərtlik, müqavimət artdıqca ürək məcburən daha çox. Daha çox basıb, daha çox işləyir, o da əzələdir, qalınlaşmağa başlayır. Biz davam edək bu fəsadlar haqqında, amma Mənzər xanım telefon xəttində də görək onun sualı nədir. Mənzər xanım, hər vaxtınız xeyr olsun. Salam, hər vaxtınız xeyr olsun. Buyurun, sualınızı işidək. Sualım doktoraydı. Atamın təzyiqi ilə bağlı. Təzyiqi yüksək olur, 140-150, amma o təzyiqi özünü normal istəyir də. Özü də şəkər xəstəsidir. Məsələn, təzyiqi qalxanda, indiki o 140-150 təzyiq özünü normal istəyirəsə belə, o ona ziyan deyil atama. Buna görə hər hansı bir dərman istifadə edirmi? Özü, yox, təzyiq şəkər xəstəsidir atamın özü. Yox, təzyiqə görə dərman istifadə edirmi? Təzyiqə görə hə, dərman istəyir. Hər günmü? Hə, hə, hə. Başqa sualınız var mı? Dərman qəbulu fonunda bu təzyiqlərdir. Mənzər xanım, dərman qəbul edə demək 140-150-dir. Hə. Və özünü pis hiss edirsə? Özünü pis hiss edir, yaxşı hiss edir yoxsa? Yox, yaxşı hiss edir.
belə deyək. Qısaca diabet xəstəsidir. Deyim, diabet xəstələrində təzyiq hədəflərimiz fərqlidir. Normal insanlarda biz daha aqressiv təzyiqi 130-lara salmağa hədəfləyiriksə, diabet xəstələrində bu rəqəmlər 140-dır. Son hətta klinik tövsiyələr biraz daha yumşaq olun deyirlər. Ona görə əgər diabetik xəstədirsə və təzyiq 140-145-də özünü yaxşı hiss eləyirsə, aqressiv olaraq təzyiq dərmanının dozasını dəyişdirməyə ehtiyacı yoxdur. Aydındır. Və biz danışdıq, harada qaldıq? Ürəyin işimi xəstəliyinə və hipertrofiyadan ağrılaşmalarında qaldıq. Bəli, ilk nəzər çarpan dəyişiklik təbii ki, hipertrofiyadır, amma bu tək bir dəyişiklik deyil. Sonuçta yenə də diastolik ürək çalışmamazlığı və ürəyin işimi xəstəliyinə, yəni ki, damar zədələnməsinə də gətirib çıxara bilər. Bunun əsas səbəbi yenə də yüksək sürətli qan axınının, ürək damarının daxili divarının zədələnməsi nəticəsində daha tez bir zamanda ürəyin damarının aterosklerotik zədələnməsi, yəni ki, kirəcləşməsi və pıhtaların dolması gətirib çıxara bilər. O problem. Həm ürək damarları, həm beyin damarları, həm göz. Hani hipertoniyanın hədəf orqanları var. Hədəf orqan ürək, böyrək, göz, beyin. Hani bu nisbətən daha həssas damarlanma sistemi olan istənilən orqanın hədəfi hipertoniyada var və buna görə də mütləq diqqətli olmaq lazımdır. Hətta məsələn, hipertoniya xəstələrində biz mütəmadi olaraq göz kontrolundan keçməyə, göz dibi baxılması, bununla qədər hani, nevropatolog kontrolları, bunlar hamısı olunmalıdır ki, hər şeyi stabil və yerində saxlayaq. Aydındır. Əsas tamaşaçılarımız, qeyd edim ki, qonaqlarımız Medilənd Hospitaldan dəvət alıb. Doktor Rüfət Zeynalov, tibb üzrə fəlsəfə doktoru, Medilənd Hospitalının kardiologiya şöbəsinin müdürüdür. Digər qonağımız isə uzman doktor Elnur İsayev, Elnur Doktor Tibb Universitetinin o da tibb üzrə fəlsəfə doktorudur və Azərbaycan Tibb Universitetinin 2-ci daxili xəstəliklər kafedrasının assistentidir. Ürək damar mərkəzində invaziv kardioloq və aritmoloq olaraq çalışır. Həmçinin Medilənd Hospitalında konsultant həkimdir. Rüfət doktor, burada maraqlanırlar ki, Rüfət doktor sizin qohumunuzdur, Zeynalovdur. Yox. Biz Medilənddə. Belə dediniz ki, yox. Yox. Çünki məndən də tez-tez soruşurlar. Biz Medilənddə hamımız bir ailə kimiyik, qohumuq. Axşam Xəzər Maqazin, Xəzər Maqazin yazar bu haqda, səsləndirər. Novruz müəllim xəttədir. Alo. Alo. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir, hər vaxtınız xeyir. Həkimlərinə də salam deyirəm. Əleyküm əsəlam. Mən həkim, kardioloqda mənim sualım var. Yəni, məndə aritmiya var, yəni təsdiq olunmuş aritmiya var. Aritmiya, ürəyin, o aritmiyanın təzyiqlə əlaqəsi var, yoxsa o ayrı şeydir, bu ayrı şeydir mən? Aynındır bu sual. Təşəkkür edirik, nə olur mənim zəngimiz üçün. Aritmiya çox geniş məfhumdur və burada aritmiyanın hansı aritmiyanın olması çox vacibdir. Bu səyirci aritmiyadırmı, yoxsa tahikardiya növlərindən biridirmi, paroksimaldırmı, yoxsa daimidirmi, qısa müddətlidirmi? Təzyiq ilə əlaqədardırmı, haradasa hə, bilavasitə olmasa belə dolayısıyla təzyiq ilə əlaqədardır. Təzyiq yüksəlişi aritmiyaları tətikləyir və onların ağırlaşmasını gətirib çıxardır və aritmiyanın özünün inkişafı isə sonradan təzyiq xəstəliyinin ağırlaşmasını gətirib çıxarda bilər. Və müalicəsi də müştərək olmalıdır. Hani bunu müalicə eləyim, onu boş buraxım deyə deyil, ikisinin bərabər müalicəsi mütləq lazımdır. Aydındır. Doktor, müasir kardiologiya hipertoniyanın müalicəsində hansı mərhələdədir? Necə müalicə edirik? Müasir kardiologiyada mən hipertoniya müalicəsində danışdıqda hələ ki, birinci cərgələrdə təbii ki, medikal, yəni dərman müalicəsi durur. İstifadə etdiyimiz əsas 4-5 qrup preparatlarıdır. Amma təbii ki, bütün sahələrdə olduğu kimi bu sahədə də müəyyən bir inkişaf var və artıq belə deyək, invaziv müdaxilə olaraq hipertoniyanın müalicəsində radio tezlikli ablasiya metodlarından da istifadə olunur. Bəli. Burada əsas iş prinsipi bəlidir ki, böyrəyi belə deyək, damarlanmasını damarı ətrafında müəyyən bir sinir kələfləri var ki, onlar da periferik damarın tonusuna təsir göstərir və yenə də invaziv müdaxilə, yəni ki, punksiya vasitəsilə həmin damara müəyyən bir xüsusi katetrlə yerləşdirilir və oradan radio tezlikli dalğalar verilir və həmin sinir kələfləri artıq yəni ki, funksiyasını itirmiş olur və bunun hesabına təzyiqin aşağı enməsi gətirib çıxarmaq olur. Amma yenə deyirəm, bu birincili seçim deyil. Yəni ki, birincili seçim hərəkət bəri. Çox rezistent təzyiqi yüksək olanlarda yəni ki, bu üsulu bütün dərmanları verirək, istifadə edəndən sonra əgər biz heç bir effekt ala bilmirik və həqiqətən də söhbət birincili hipertoniyada gedir. Çünki birinci kimi birincili və ikincili hipertoniya deyilən anlayışlar var. Yəni ki, səbəb sırf həqiqətən də təzyiqin yüksək olması. Məhz
damar damarın fərqliyin belə deyək də, yəni ki, birinci hipertoniyadırsa, bəli. Yox, amma çünki əksər hallarda belə xəstələrə yüksək təzyiq xəstələrə müraciət etdikdə sonuçda hardasa bunun məsəl ikinci hipertoniya olmalı, yəni hər hansı bir digər orqanlarda olan şişlərdir, beyində olan şişlərdir. Digər problem, endokrin problemi sırasında qalxan təzyiqlərdir. Aydın, Hasib bəy telefon xəttindədir. Alo. Alo, hər vaxtınız xeyir olsun. Salam, Əliç xanım. Buyurun, sualınızı işidək. Xanım, mən 3 ay bundan öncə əməliyyat olunmuşam, ürəkdən. Keçmiş olsun. Açıq əməliyyat olunmuşam. Aha. İndi ona 3 ay keçməsinə baxmayaraq, indi mən sinəmdə arxasında elə bir həyləndə, duranda, geyinəndə o qığırdaqlar səs edir, xart və xarılıyır. O, nə ilə bağlı ola bilər, onu istəyirdim, Aydındır sualınız. Aydındır mı sual? Bəli, sualın aydındır. İlk növbədə olaraq, yenə də əməliyyat, yəqin söhbət açıq ürək əməliyyatdan ki, akışı, şunxlama əməliyyatdan gedir və bəli, əməliyyat sırası dövrdə bəzən, bəlkə tam rejimə əməl olmaması nəticəsində döş sümüyündə müəyyən bir, belə deyək, tam bitişməməzliyə ola bilər. Yenə də belə demək çətindir, amma tövsiyəm, yenə də əməliyyat olunduğu cərrahi mərkəzə öz cərrahına müraciət edib bu məsələni daha dəqiqləşdirməkdir. Ola bilsin ki, əlavə rengin müayinəsinə ehtiyac olsun, orada yalançı oynaqlar əmələ gəlir yoxsa yox, amma bir mənə olaraq müayinə keçirilməsi lazımdır. Tövsiyə olunur, aydındır. Və əziz tamaşaçılar 012-404-3115 nömrəsinə zəng edə bilərsiniz. Sual veriblər bizə. Tutu xanım, qıda rasonunda müxtəlif turşuların təzyiqə təsiri varmı? Sizə verirlər, bizə verirlər. Var. Çünki bu mövzuda doktor, həkimlərin fikri belə haçalanır ki, bəziləri deyir ki, yox, yesin tuzun heç bir təsiri yoxdur. Amma əslində biz bilirik ki, təzyiq problemi olan hipertoniyadan əziyyət çəkən insanlar, biz ilk növbədə deyirik ki, duzu azalt. Amma suya dəymə. Çox vacib bir şey. Su içində bilmirəm, doktor. Su biraz artıran kimi, doktor, mən biraz artıran kimi suyu təzyiqim artır axı. Yox, mümkün deyil. Elə bir şey yoxdur. Ən vacib hissə sudur. Yəni, su məhdudiyyətli deyə bir şey yoxdur və mümkün olan qədər gün ərzində ən azı 2-3 litrə yaxın, mümkünsə hətta 4 litr maye. Yəni, su deməyək, maye deyək. Çünki bu su ola bilər, bu kompot ola bilər, bu çay ola bilər, fərqi yoxdur. Digər şəkər xəstəsi deyəsə təbii ki. Maye miqdarını artırmaq lazımdır və burada tək vacib nöqtə duz məsələsidir. Bu duz, adi duz, yemək duz ola bilər, turşu ola bilər və s. və s. və s. Bunlar hamısı orqanizmdə duzla bərabər mayenin daxil olması, osmotik təzyiqi artırdığı üçün o mayenin böyrəklər tərəfindən çıxarılması ləngiyir. Məhz ona görə təzyiq yüksəlir. Əgər duz yoxdursa orqanizmdə və çox külli miqdarda deyilsə, o zaman suyun girişi və çıxışı problemsizdir. Tamamilə kəsək mi duzu? Bu asılıdır hipertoniya xəstəliyinin səviyyəsindən və yox, tamamilə olmaz. Bunu indir Rüfət doktor sizə açıqlayar nəyə görə? Günel xanım xəstədir. Bir sualı cavablandıraq, daha sonra duz məsələsinə qayıdaq. Günel xanım, hər vaxtınız xeyr olsun. Hər vaxtınız xeyr. Buyurun, sualınızı ünvanlayın. Həkimləri tamamlayıram. Buyurun. Mənim sualım belədir ki, məndə güclü baş ağrıları olur. Adətən bu başım ağrıyanda sağ tərəfdə daha çox olur bu ağrı məndə. Gecə yarısı daha çox tutur. Elə olur ki, gün ərzində ağrı kəsmir. İstər ağrı kəsicilər atım, nəsibdə heç bir şeylə ağrı kəsmir. Özü müəyyən bir vaxt keçdikdən sonra ağrını kəsir. Bir də onunla bərabər paralel arterial təzyiqimin yüksək olduğu Neçə? Neçə olur Günel xanım? 160-ın 120-yə, 180-ın 120-yə olur. Neçə yaşınız var? Bunun səbəbini bilmək istəyərdim. Neçə yaşınız var Günel xanım? Məndə 31. 31 yaşınız. Aydındır mı sual? Təşəkkür edirik zənginiz üçün. Buyurun cavablandıraq. Əslində, biraz ciddi bir mövzuya toxundu Günel xanım. Bu, həm nevroloji problemləri olan və həm də kardioloji problemləri olan bir xəstədir. Məncə, çox-çox ciddi müayənə ehtiyacı var. Çünki bəzi hallarda, bu gənc yaşlarda biz birincili hipertoniya gözləmirik normalda. Hani bu damar sərtliyi və s. belə şeyləri gözləmirik. Bu, daha çox ikincili hipertoniyanın əlaməti ola bilər. Böyrəklərdə, endokrin orqanlarda, hər hansı birisində fərqli bir hormon ifraz eləyən hüceyrələrin olması təzyiqin şiddətli şəkildə heç bir dərmana cavab vermədən artımına gətirib çıxarda bilər, spazma gətirib çıxarda bilər, bu baş ağrısı verə bilər və bir mənalı olaraq mütləq kontroldan keçmək lazımdır. Bu gənc yaşında olduğu üçün də bu çox vacibdir. Və bir daha vermək istəyərdim, doktor dediyi kimi çox ciddi bir müayənəyə ehtiyac var, çünki elementar olaraq təzyiq burada ikincili ağrıya reaksiya
olaraq da ola bilər. Yəni ki, hansı birinci, hansı ikinci hələ bəli araşdırmaq lazımdır. Çox detallı. Və burada nəyə diqqət eləməliyik? Hamiləlik məsələsini diqqət eləməliyik. Çünki bəzi hamilə qadınlarda da bu hamiləlik dövründə ifraz olunan hormonlarla əlaqədar bu preeklampsiya dediyimiz çox şiddətli təzyiq yüksəlişi və hamilədən sonra, yəni doğuşdan sonra davam edən bir təzyiq yüksəlişi olur. Deyirlər ki, işte, keçər gedər məsələsi, amma elə deyil. Elə deyil, çox ciddi yanaşılmalıdır məsələ. Hələ bir zəng qəbul edə bilərik. Və dönək duz məsələsinə. Hansı miqdarda duz istifadə eləmək lazımdır və nə üçün? Belə də axırıncı tövsiyələrə görə 0.4 qrama qədər gündə tövsiyə olunur və bir məsələyə toxunmaq istəyərdim. Öncəsi Nudotu dediyi kimi, yəni suyun qəbulu, amma yəni ki, anlaşılmaz olsun ki, söhbət sağlam, ürək yığılma gücü normal olan insanlardan gedir. Yəni ki, ürək zədələnməsi və yaxud da ürək çaşmazı olan xəstələrdə bunu maye bu məhdudiyyəti var. Yol verilməz. Yəni orada artıq maye məhdudiyyəti var. Əslində, bu duzla əlaqədar çox diskussiyalar var. Məsələn, xarici ölkələrdə masa üstündən duz qablarının yığışdırılması deyə bir qanun çıxır. Hətta duz qablarında dəliklərin sayının azaldılması ki, duz az tökülsün oradan deyə bir qaydalar çıxır. Amma və buna geniş bir, məncə bir kampaniya şəklində də bir şey eləmək lazımdır ki, o duz... Onsuz da biz günlük qidamızla bizə kifayət olan duzu alırıq və əlavə ora duz tökməyin heç bir mənası yoxdur. Yəni, biz istəmədən əslində... Çörəkdən istəmədən çox duz alırıq. Yeməyə qatdığımız o tamaqdan istəmədən çox duz alırıq. Sonra da deyirik, ay aman, mən axı yeməklərə duz qatmadım, niyə təzyiqim yenə qatdı? Yəni, əslində belə nüanslara fikir verin və mən də masaya duz qoyulmasının tərəfdarı deyiləm və yeməkləri də dadına baxmamış qarşınıza gələn. Mənim bir tələbə yoldaşım da var, həkim də özüm və masaya oturan kimi dərhal o duz qabını boşaldır boş qabına. Yəni, deyirəm, sən neynirsən, axı onun dadına baxmadın. Bilirəm də, o duzsuzdur. Artıq fərdi işləyir. Bilirəm də, o duzsuzdur. Yəni, nə qədər duz olsa da mənə azdır. Yəni, bu artıq bir alışqanlıqdır. Bir pis vərdiş deyə bilərik mi buna artıq? Bəli, bəli, çox pis vərdiş. İndi bəs qışda neynəyə bu şorabaları? Bağlayıb mamam, banka-banka. Balon-balon. Ona görə az yey. Çox az miqdarı təbii ki. Həyat tərzi dəyişikliyi çox vacib bir nöqtəyə toxundunuz. Çünki... Təhriz və həyat tərzi dəyişikliyi. Hansı həkimə təşəkkür gəlir? Hansı həkimə? Bir dənə deyir mənə onu. Sizə yəqin ki. Yox, sizə. Deməli, həyat tərzi dəyişiklik çox vacib bir şeydir. Nəyə görə? Əgər bir insan deyir ki, mən dərman içmək istəmirəm. Təzyiqim var, amma istəmirəm də, mən tərsəm. Var əslində bunun çıxış yolu həyat tərzi dəyişikliyində var. Normalda aparılmış tədqiqatlara uyğun olaraq, əgər bir insan normal fiziki aktivliklə məşğuldursa, hər gün, həftədə 3 dəfə, həftədə 4 dəfə gəzinti olursa və yaxud da fitness kimi idmanı məşğul olursa, təzyiqi normalda 10 mm civə sütun aşağı düşür. Əgər bu adam arıqlayırsa, təhriz saxlayırsa, yəni hər 10 kilograma da haradasa bir 15 mm civə sütun aşağı düşür. Duzun məhdudlaşdırırsa, bu da 5-7 mm civə sütun aşağı salır və sadəcə yəni bu üçünü eləməklə bu insan sistolik qan təzyiqini 25-30 mm civə sütun aşağı salacaq. Yəni 150-120 olacaq. Yəni İstəsə eləyə bilər. Məncə də. Dilşad xanım da görək vəziyyət necədir, özür istəyirəm. Alo. Alo, salam biləkim. Hər vaxtınız xeyir olsun. Sağ ol. Aha, xanım, mən narahat edir məni nə? Nə? Mənim təzyiqim 140 olanda yenə özümü pis hiss eləmirəm, babat oluram. Amma 140-dan biraz hündür, yüksək olanda təzyiqim, özümü çox pis hiss eləyirəm. 150-160-a hətta qalxır. Ürək döyüntülərim başlayır. Belə həddən artıq vurmağa. Mən indi onu istəyirəm, bilim, tez dərman içirəm, düzdür, dərmanın təsiri görürəm, tez olur. Amma bu nə qədər qəbul edeyim də, bu malicəlikdirmi? Və bir də nə? Bir də nahar vaxtı, yemək vaxtı görürəm, həddən artıq zagrujunu, rus demişkən, elə olanda daha çox yemək vaxtı. Onu daha tez istəyirəm. Bir an artıq mı yedim, ya az mı yedim? Bunların təsiri olur ürəyə, yoxsa yox. Aydın, mənə həm təzyiq narahat edir, həm ürəyim. Dilşad xanım, neçə kiloqramsız? Mənim kilom var, haradasa 87-88. Aha. Boyunuz neçədir? Boyum 1.70. 1.70? Bəli. 1.70-dən biraz hündür. 1.72-73 belə. Aydındır sualınız, aydındır. Təşəkkür edirik zənginiz üçün. Aydındır. Deməli, aparat şükürləri çəkisi normadan bir qədər də olsa, amma yüksəkdir. Və ilk sual o idi ki, nəyə görə özünü pis hiss edir? Təbii ki, yəni ki, sizdə hipertoniya xəstəliyi var. Çünki əgər təzyiqiniz belə qədər regulyar olaraq 150-160-lardadırsa, təbii ki, bu təzyiqi, belə deyək, birinci səbəbini araşdırmaq lazımdır.
ki, həqiqətən də bu birincilidir, yoxsa ikincilidir. İkinci məsələ, xanımın dediyi o ritm pozulmaları məsələsini onu mütləq araşdırmağı tövsiyə edərdim. Çünki söhbət hansı ritm pozulmalarından gedir. Daha sonra yenə də xanımda ilk növbəti yenə yeməyinə fikir vermək, yəni kilosunu vermək və pəhrizdən. Yəni elində o zaman soruşurlar ki, qoyun əti təzyiqi qaldırır. Qoyun əti gəldi ki, nə olur? Hansı yerini yediyinizdən asılıdır. Yəni, əslində qoyun əti və mal əti arasında çox ciddi bir təzyiq fərqi yoxdur. Miqdar fərqi var. Əslində bu sadəcə proteindir, bu sadəcə karbohidratdır, bu sadəcə yağdır. Bölsək hamısını və bunun qoyuna mı, inəyə mi, yoxsa toyuğa mı aid olmağı çox da fərq eləmir orqanizm üçün. Amma miqdarın çoxluğu təbii ki, təzyiqi yüksəldəcək. Qoyun ətini belə yağda pişirsəniz, qəşəng. Biraz da yandırsanız, qoyruqla, təbii ki, qoyruq yağındasıdır. O qoyruğunu kartofun içinə qoyub yesəniz, biraz da üstünü duzlasanız, əmin olun ki, təzyiqinizi qaldırar. Neçə dəqiqəmiz var? Bitdi deyəsən yayınımız. Və yenə də o xanıma tövsiyələrimiz qaldı. Tövsiyəmiz nədir? Yəni ki, təzyiqi uzun bir 150-160 üstündədirsə, ilk növbədə olaraq həkəmə müraciət etsin və doktor öncəsi dediyi kimi həyat tərzi barəsində belə təzyiqlə müraciət edən xəstələrdə ilk növbədə olaraq həyat tərzinin dəyişdirilməsi və bəzən artıq bunlar dərmana keçmədən belə təzyiqi normaya salmağa imkan verir. Yəni ki, normal qidalanma, normal yuxu, normal duz qəbulu, zərərli vərdişlərdən imtina etdik. Axırda deyərdiniz, deyilsin, olsun Zeynalıva. Stresin azaldılması. Bəzi, demirəm, həmişə, amma müəyyən bir faiz hallarda artıq hipertoniyanın ümumiyyətlə dərmansız, yəni ki, medikal müalicə etmədən belə müalicəsində imkan yaradır. Yenə də bu xanımda eyni şeyi tövsiyə edir. Əgər yenə təzyiqləri qalırsa, artıq davamlı, yəni xanım soruşur neçə ay, hipertoniya xəstəliyi və dərmana ehtiyacı varsa uzun müddətli davamlı bir müalicə tələb edəcək. Aydındır. Təşəkkür edirəm sizə gəldiyiniz üçün. Əziz tamaşaçılar, biz reklamlara ayrılırıq, amma siz ailənizin xəzərində qalın, çünki bir-birindən maraqlı mövzularımız davam edir.